7 yanvar 2026-cı ildir və həftənin çərşənbə günü dəyərli izləyicilər, bir son dəqiqə xəbərini sizinlə bölüşmək istəyirəm, amma xəbərə keçmədən əvvəl rica edirəm ki, demək sağdakı o plus işarəsi var, onu vurasınız və kanalımıza əgər abunə olmamısınızsa abunə olasınız və son dəqiqə xəbəri, bu şəxslərin pensiyası 50 manata yaxın artacaq. Fevralda 2 ayın artımı birlikdə veriləcək. Bu anonsu sizinlə bölüşmək istəyirəm. Bilirsiniz ki, Prezident İlham Əliyev yerli televiziya kanallarının müsahibəsində son 7 il ərzində 5 sosial islahat paketinin icra edildiyini və bu islahatların 4 milyon vətəndaşımızı əhatə etdiyini bildirib. İlham Əliyev vurğulayıb ki, ölkə iqtisadiyyatı inkişaf etdikcə, ölkənin valyuta ehtiyatları artdıqca sosial sahəyə daha çox vəsait ayrılacaq. Prezidentin çıxışını şərh edən deputat Vüqar Bayramov isə bildirib ki, yalnız ötən il reallaşan 5-ci sosial paket 3 milyondan çox vətəndaşımızı əhatə etməklə ölkəmizdə sosial təminat sisteminin daha da gücləndirilməsinə xidmət edir. O deyir ki, bu aydan etibarən bütün növ pensiyaların indeksləşdirilərək artırılması baş verəcək. 9,2% artırılacağı gözlənilən pensiya artımları 1 milyon 100 mindən çox vətəndaşımıza şamil olunaraq yanvar ayından etibarən hesablanacaq. Bu bütün növ əmək pensiyalarını, o cümlədən yaşa görə, əlilliyə görə və ailə başçısını itirməyə görə əmək pensiyaları alan bütün vətəndaşlarımıza şamil olunacaq. Deputatın sözlərinə görə bu həmçinin o deməkdir ki, 540 manat məbləğində orta pensiya alan vətəndaşlarımızın pensiyasında bu aydan 50 manata yaxın artım olacaq. Deputat qeyd edib ki, yanvar ayının artımı fevral ayının artımı ilə birlikdə ödəniləcək və nəticədə də 2026-cı ildə Azərbaycanda orta aylıq pensiyanın təxminən 590 manat olacağı proqnozlaşdırılır. Yaşa görə orta pensiya isə 629 manata çatacaq və bu məbləğ 2025-ci illə müqayisədə 7,9%-dən çox artım deməkdir. Deputat xatırladıb ki, 2026-cı ilin dövlət büdcəsindən sosial istiqamətə 17,1 milyard manat vəsaitin ayrılması nəzərdə tutulur. Bu il büdcə xərclərinin 41%-dən çoxu isə sosial istiqamətə yönələcək. Bu 2026-cı ildə də sosial təminatın güclənməsinin əsas prioritetlərindən olacağından xəbər verir dəyərli izləyicilər.